Canı oyayım, lazımdı ölü. Gəlmə, atacam özümü. Azca burab dənizin suyumun darama. Cicam. Adın nədir? Paltaros soyun deyim. Sən ölməyəsən, bambılın cicdənin əlində qalmış o qeyi. Roza. Roza, niyə ölmək istəyirsən? Bugün nişanlım maması ilə bizə gəlmişdi. Mən də otağa girdim. Nişanlım mənim görən kimi dedi ki, mama Roza gəldi. Onlar bir dənə söz soruşum. Ha, soruş. Beyinsiz yaşamaq çətindir ölü sənə üçün. Anlamadım. Biləm. Ay, bilin, sey danışma. İzvinite, pajalusta. İş gücdə yoxdur, atıram özümü. Düzəldim də sən mən işə. Hı? Zarafasız düzəldərsən mən işə. Xala denikimiz işləyirsən də o yandı işləyərsən. Bırak eləmək. Ay, binə, qız zarafatdan gəvərdi.